Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Tahir Şahmalıoğlu bir neçə gün əvvəl toy olan Kamilə Nəbiyevadan giləylənib. Axşam Nüxtas xəbər verir ki, ifaçı bu haqda qonaq canında danışıb. O bildirib ki, Kamilə onu toya çağırmayıb. Çox sağ olsun, çağırmadı. Kamiləni çox istəyirəm, amma çağırılmayan yerə getmərəm. Dəvət edəcəyini gözləyirdim. Qeyd edək ki, Kamilə prodüser Pərvin Fətəliyevlə ailə qurub.